Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsində, düz Masazır qəsəbəsinin girişində gözəl 14 mərtəbəli binanın 8-ci mərtəbəsində qazlı liftli binada sizə gözəl 54 kvadratlıq mənzilimizi təqdim edirik. Mənzilimiz 2 otağa bir delka düzəlmədir. Masazırın girişindən ev axtaranların nəzərinə videomuz kimin qarşısına çıxdısa, bax belə bir ev axtaranlara ötürmə eləyə bilər. İndidən təşəkkürümüzü bildiririk. Masazırın girişi 14 mərtəbəli binanın 8-ci mərtəbəsi, həm sərnişin, həm yük lifti olan bir binada düz yolun qırağı, Masazırın giriş hissəsi, hər bir infrastruktur xəttinə yaxın bir mövqeydə bax bu cür iki otağa düzəlmiş mənzilimiz çıxıb satışa. Üzürlü sayın bu artıq əşyalara görə, çünki evimiz satışa çıxmamışdan qabaq ilk öncə çəkilişini biz etdiyimiz üçün heç nəyə əl vurmadılar. Amma bunlar əmin olun ki, bunlar 1-2 günün içində usta işini tamamlayandan sonra çıxacaq. Bax burada gördüyünüz tavan hissədə lüstradır, spot lampalar da, onlar hamısı müştərinin zövqünə uyğun alınıb montaj ediləcək və qiymətə daxil olunacaq. Sadəcə təmizlik işləri qalıb, bu artıq əşyalar, ustaya aid olan ləvazimatlar buradan çıxacaq. Lüstralar, spot lampalar qoyulub təhvil veriləcək. Evimiz boş vəziyyətdədir, görürsünüz. Heç bir əşya, aksesuar yoxdur. Sadəcə evimizdə radiator və kombimiz var. Əsas odur, kombi radiator qoyulub. Giriş, bax bu cür girişdə mətbəx salınıb, böyük 3 günc formasında, 2 günc formasında salınıbdır. Genişdir, kifayət qədər genişdir. Bir salon, bir yataq otağından ibarətdir. Bu gördüyünüz evin salon hissəsi. Alıb kirayə vermək istəyənlərin nəzərində gözəl variantdır. 350 manatdan, 400 manatdan Masazırın girişində evlərimizə bax bu cür kirayə tələbat var. Evimiz də gözəl təmirdir. Sadəcə artıq əşyaların çıxması lazımdır bu evdən. Bu isə yataq otağımız, hörmətli izləyicilərimiz. Kifayət qədər geniş, qəşəng, zövqlü təmir. Hal-hazırda son nöqtə tamamlama təmir işləri gedir, qurtarıbdır. Sadəcə artıq əşyaların yığışması lazım. Bax bu da yeni bir Electrolux markalı kombimiz və qaz sayğacı əsas odur. Binada qaz var, balkonda görürsünüz. Qəşəng zövqlü təmir olunub, kanalizasiya sistemi qoyulubdur. Kombimiz təzə, radiatorlarımız təzə. Sizə lazım olan mətbəx mebeli və hamam tualet aksesuarını yığmaqdır. Hamam tualet hissəmiz kifayət qədər geniş. Burada suyun belə deyək, krantı mövcuddur. Döşəməsi isitməli və kanalizasiya sistemi qoyulub, qəşəng divar kafeli ilə təchiz olunub. Qiymət isə indidən açıqlayım sizlərə. 76.500 manatdan satışa çıxır və endirim mütləq olunacaq. Mütləq. Sənədləri qaydasındadır. Masazırın girişində belə evlərin qiyməti 90-85 min olduğu halda bu evi alıcımız, satıcımız və bizim satıcımız tərəfindən qoyulan qiymətdir. Biz də bu videonun daxilində qiyməti açırıq ki, qaranlıq bir şey qalmasın. İşıqlı ev, gün düşər ev, gün görürsünüz, şərq istiqamətindən çıxır, birbaşa evə nəzarət vurur, işığı düşür evə. Giriş hissə də pis deyil, qapımız da bahalı qapıdır. 54 kvadrat yaşayış sahəsi və qiymət isə 76.500 manat. Real müştərilərə qiymətdə endirim mütləq olunacaq. Hörmətli izləyicilərimiz, çox gözəl, əla bir təklifdir. Bu təklifi dəyərləndirmənizi xahiş edirəm. Bu videonu kim görürsə, bu evə ehtiyacı olanlarla paylaşım etsin. Beləliklə, hörmətli izləyicilərimiz, söz sizdə, diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Evimizin kvadratı sahəsi 2 otaq 54 kvadrat, qiymət isə sudan ucuz 76.500 manat. Real müştəriyə də qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.